Ər hansısa qurum indi artıq dəyərlərini, prinsiplərini satırsa, əvəzində hörmətini itirir. Artıq dünya xalqları ayılıblar, sosial şəbəkələr hər bir siyasətçinin məsuliyyətini qoyub ortalığa və əgər hansısa, hansısa, deməli, siyasətçi, siyasi xadim, beynəlxalq qurum susursa, ona qarşı böyük bir təzyiqlər olur. Məsələn, mən bilirəm ki, bu Azərbaycandakı repressiyalarla bağlı bəzi Beynəlxalq təşrifatlar cəz mövqeyi bildirdilər və məsələn Twitterdə onlara bağlı qarşı çox böyük bir kampaniya vardı. Niyə susursan? Xeyr olsun. Hər kəsin üzərinə bu şübhə düşürdü. Yaxşısən düz adamınsa, demokratsansa, çanaq bu repressiyaya susmalı deyilsən. Yox, əgər susursansansa, göz yumursansansa, sən deməli nə isə hardasa satmısan. Bax bu şübhə düşür bütün siyasətçilərin və beynəlxalq təşrifatların üzərinə.